Ruben Seferli sadece olarak bandanın kurbanı oldu. Gönlü neyse kulağı asmayayım. Hansıca kaydanı pozu. Bir şeyle bunun malmuş tuttuğu erazi böyük diye bir az gelip bütün Azerbaycan. Değerli izleyiciler, Kanal 13'ün efirinden sizlere salamlayıram. Efirde mən Şam Emin sizinləyəm. Bugünkü qonağım isə qocaman publisist Firuz Haşimovdur. Firuz müəllim, hoş gördük sizi. Hoş gördük, mənim. Çox sağ olun Firuz müəllim. Firuz müəllim, yəqin ki mətbuatı izləyirsiniz. Ləğv edilmiş kütləvi informasiya vasitələrinin inkişafına dəstək fondunun keçmiş icraçı direktoru Vüqar Səfərlinin xeyli sayda əmlakı müsadə olunub. Sizin bir qocaman publisist kimi bu məsələyə münasibətinizi bilmək maraqlıdır. Sizcə Vüqar Səfərli bunu haqq edirmi? Mən istəyirəm bu qədər ətraflı danışım. Bilirsiniz, bir dənə anlayış var, maradiyor. Maradiyor anlayışı fransız dilindədir. Yəni, onun mənası belədir. Döyüş meydanında həlak olmuş veya özünü korumağa imkanı olmayan yaralıları soyanlar. Onların ciblərini, çantalarını ələş-ələş edənlər. Bu birinci. İkinci qrup maradiyorlar da vahiməyə düşüb, el obasını qoyub kaçan, bombaların düşməni təsiri altında evini eşiyi qoyub kaçan insanları evlərini talayan adamlardır. Bunlar ikinci qrup maradiyorlardır. İndi onu dediyim ki, dünyanın heç bir ölkəsində, antik dövrdən indiyə qədər heç bir ölkəsində maradiyora aman verilməyib. Onlar heç o məhkəməyə çəkilməyib. Bütün dünyanın qanunları, Botswana'da da belədir, Kanada'da da belədir, Amerika'da da. Bütün dünyanın qanunları görə, yazılmamış qanunları görə maradiyorlar yerindəcə ya boğazından asılır, ya güllələnir. Mən Azərbaycanda rüşvətxor dəhşət rüşvətxor zümrəsini maradiyor sayıram. Mən burada mətbuatda yazmışam. Qəsirlər ucaldan, milyonları xaricə ötürən, bunlar maradiyorlardır. Nə mənidir? Ona görə ki, Azərbaycanın bir vəziyyəti özür bilir, 30 illərdə nə gündə idi. Ərazinin çox səsi getmiş, minlərlə yaralı, şəhid, təqarət, milli şərəfimizə təhkir olmuşdu. Belə bir anda onlar soruğunçuluğa başladılar. Mənə bir nəfər adam izah edə bilərmi ki, Ziya Məmmədovun o Cahı Cəlalı malikanələri kimin ahını aləsizdə qurulub və yaxud da ki, başqalarını götürəcək Ziya Məmmədovun niyə? O bizim spiker. Oktay Asadov, məhbulan, hərbi məhbuliyyətə uğramış ölkənin vitib izazı spikerinin mənə malikanələrini göstərib. Mən dəli oldum. Mən hələ başqalarını demirəm. Meşələri, yaylaqları, hətta dağ şəlalarını alan ağzımları demirəm. Keçən səfər bir yazılı şikayət ki, o rüşvətxor generalların villalarını fonunda şəkil çəkdirmişdi. Bunlar maradiyor deyil. Mənim vətənim qan tökül. Mən indi bəzi sözlər deyəcəyəm. Bəzi naxələflər, nacizlər mənə deyirlər ki, mən güya yaltarlıq edəm. Mən yaltarlıq ömründə eləsəydim, mən çoxdan başqa illərdə idim. Bu evimi də görürsün, mən nə gündəyəm. Bütün həyatım boyu mən təqib olmuşam, heç o yaltarlıq edəməşəm. Amma indi bir məsələni deməliyəm. Axı, prezident tək qalıb. Tək qalıb, onun tək qalmasından su istifadə edən bu müzik, bu mənfur banda əlindən gələni eləyib. Onlar mətbuatını bir müddət satın almışlar. Özəl telekanallarda, hamısı bunlarda İlham Əliyev mislisiz maharəti ilə ölkə fəlakətdən qurtardı. Amma bunlara əl vermir. Banda deyəndə kimləri nəzərdə tutursunuz? Banda nəzərdə tuturam, həmin prezident aparatında, hakimiyyətdə hələ ifşa olunmamış adamlar. O vaxtı ilə onlar Ramiz Mehdiyevin qanadı altında istədiklərini elədilər. İndi onlar batmaq olmur, çünki çox ifşa olunsa da arxasında Moskva durur. Moskva öz agenturasını ayağa vermir burada. Ona görə bəzən deyirlər ki, bizim prezident bacarmadı. Xeyr, prezident bacara bildi ən mənfur düşmənlə, bir strateq kimi, bir siyasətçi kimi, bir sərkərdə kimi bacardı, xalqın qəddini dikətdi. Mən elə bunun üçün ağır keçinə də ayağa dururam. O bacardı, amma daxildə ona bu dəhşət. Hələ ki, çox kəsin olacaq onun üçün. Ta o, ona özünə sadiq olan təbəqəni qaldırması. Məsələn, Çində, belə bir dəhşətli vəziyyət aranmışdı, çoxdan. Maudizm çox tuz adam idi. Maudizm gördü ki, bacara bilməyəcəyi. Ordunun aşağı təbəqəsi ilə bir də gəngliyi ayağa qaldırdı, Xombiyə bin hərəkatı. Firuz müəllim, üzr istəyirəm. Mən Vüqar Səfərli bu malının, mülkünün, varidatının müsadirə olunmasını haqq edirmi? Bu suala sizdən cavab istəyirdim.
Bilirsiniz bu bayağı Erdil'in Bulgar Seferli kurbanlık çeşidi. O ifadeni açarım. Ya, Hristiyanlıktan çok çok evvel indiki Liban, Filistin olan araziler kadim Kanaan adlanırdı. Aynı zamanda Yudeya. Orada Hristiyanlıktan çok çok evvel bir adet vardı. Her bir şey baş verəndə fəlakət və yaxud da bəla baş verəndə şəhər cəmaatını yığardılar, din xadimləri müəyyən mərasimləri yerinə yetirir, dualar oxuyardılar və bütün şəhərin bütün günahını rəmzi surətdə bir dənə keçinin belinə qoyardılar. Və sonra bu keçini qovurdular şəhərdən qırağa, qurt canavar da bunu parçalasan. Cəmaat təsəlli tapırdı, günahlarımız getdi, günahların təqsirkarını göndərdi ki, qurtmuşa yem olsun. Bu seferli dediğiniz bakın bu kurbanlıktır. Bu içtimai rehin biraz susturmak yoluna oyundu bu. Ona göre çünkü birilerinin ahirini görmüşüz. Bunlara değerleri bazı şeyler boynuma götürür. Bazı şeylerin hüneri var, ağzımı açma atımı yandırarız. Şimdi bir müddet oturur, bir müddet sonra baksa bir de çıkacak, gidip oturacak. İndi kadar hımır hımır yıldızının üstünde yiyip içecek ve söyleyecek bizim dedemizin yoluna. Ben buna inanmıyorum. Çünkü belələri görmüşük. Artık bu 30 ildə neçəsini belə görmüşük. Bunlar səfərli sadəcə olaraq bandanın qurbanı oldu. Görünür nəyəsə qulaq asmayıb. Hansısa qaydanı pozub. Bir fikirlə bunun mal-mülk tutduğu ərazi böyükdür. Bir az qalır bütün Azərbaycan. Hər yerdə. Yəni, bizim xüsusi xidmət orqanları, elə prezident aparatının məsulçular görmürsünüz ki, bu haramzada nə ilə məşğuldur? Görmürlər ki, umur çalır, harada gəldi, nə istəyir, niyə? Bizi avam yerinə niyə qoyursunuz? Siz özünüz imkan verirsiniz ona. Siz özünüz aparmışsınız ki, cəmiyyətdə, istimaiyyətdə heç bir rol oynamayan, belə bir dəvdüz qoydudur, məni oyandırmır. Məni oyandırır ki, nə qədər prezidentə sadiq adamların qəlbini gördü. Mən şəxsən tanıyıram. Bu adamların hökumətdən inciş saldı. Axı hökumət zəhmət çəkib, evləri verib. Kimə verib? Simsarsız jurnalistlərə, indi qədər ev həsrətini, hətta balasını, oğlunu evləndirə bilməyən, toyunu edə bilməyən, min əzaba düşarmış gələm gələnə, onların malına toxunmaq olar deyil. Onlar deyəməzdir, ay naciz, bunu hamısı prezident edirsən, kimsən ki, onun verdiyi o boyda diqqəti elçə çıxarırsan. Mən, məsələn, o keçən səhər bir jurnalist və gələk adını Asimdir, Aksız Ürəyi Partiyacımın qəzətdə intervizi çıxmışdı, ay, bana belə də ədalətsizlik olar. Mən bir başqa jurnalist qədəm, 47 deyildi mətubatda deyil. 10 illər boyu mənzul üçün yarvardı, axırda oğlunu evləndirmək güc buna bir ikisə balıcı oturmaq edir, gec yaşaq. Halbuki o binada mən şəxsən sifətdən elə adam tanıyıram ki, onlar mətubatında, xalqımında bir nömrəli düşməlidirlər. Yaltadılığına, adam satmağına və şeflərinin qabağında quyruğu bulaya bulaya orada evlər, ev alıblar. Və bütün bunlarda bu qarşı səfərinin əli var və eyni zamanda Əli Həsənov. Bütün bu işlərə Əli Həsənov baxırdı. Bütün bu böyük bu şəbəkənin sahibi Ramiz Mehdiyev idi. Ramiz Mehdiyevin izni olmadan kimin nazı vardı mətbuatda artıraşdırılığı idi? Kimin nazı vardı, necə deyirlər, istədiyini yazıydı? Hamısı ona tabi idi. Və indi özünü çəkib qoyub qırağa. Özüm mən bir şey fikirləmişəm. Fikir verin, Azərbaycanın bütün oliqarxlarının maqnatlarının varin dövləti əmlak haqqında hər yerdə danışıq gedir. Allahın metro tağını da diyabri rəzəkər bunu. 30 ilə yaxud da yerin altını gördü. Kömür ki, bazarına döndərmişdin Kubinkaya. O milyonları qazanmışdın. Sən o rüşvəti verəndə o pulu sən kimindən qazanmışdın? Yəni, görsünüz. Güyə Ramiz Mehdiyev bilmirdi o hansı yuvanın quşudur. Güyə bilmirdi, çox gözəl bilirdi. Ramiz Mehdiyev məyər bilmirdi ki, sən mənə o kağışanələri nəyin hesabına tükürür, nəyin hesabına. Getsin de o rüşvət o generalların keçən sərin şəkillərini vermişdir. Ramiz Mehdiyev bunu bilmirdi. Məcul olur Ramiz Mehdiyev bu hesaba öləcək. 3 infarkt olmuş. Qocalıq pensiyasını əlindən alırlar Ramiz Mehdiyev məhz zati ilə, əmri ilə. O göstəriş vermişdi Elmira Axundovaya. Sizin pensiyanızın əlinizdən almağına göstərişi deyirsiniz? Mən belə deyirəm, mən belə duyuram, belə etsam, yəqin onun razılığı olmasaydı, Elmir Axundova kim idi ki, Rüzaşmanın yanından keçirdi? Axı mənim bütün yazdıqlar məhqiqət idi. Hamısı həqiqət idi. Mənim başı sadəcə ona göstəriş verdi, nəfəsini kəsin bu qoyanın. Uca da ölmədi.
Benim 20 ay kocalık tekavüdüm elimden aldılar. Ve ben onlarla arıza yazdım. Hemşe saati sadaketen kulluğu edin prezidentime, Mehriban Hanım'a. Bir tanesi gelip çatmadı. Onda başa düştüm ki buna el koyan boz kardinaldi. Ben onu arızalarını atın kırağa. O beni yaman yandırdı. Sonra geldiler benim evimi emlakçı siyahıya almalı. Evimi emlakçı siyahıya alan inspektorlar, mətra kaldırır. Sarsılmışdır onlar. Axı bu yazının neyi var axı? Bunun kitabdan ve bir ile iki nöferin ehtiyacının güc belayla ödeyen sınıq salxıq mebelden başka hiç neyi yoktu. Utanırdılar. Mən Hamid'e bildim ki, bu represiyanın başında Ramiz Mehdi'dir. Mən onu 56 yıldan tanıyacağım. Kabından olduğunu bilmek için bir nöfer adam onun emlakından böyle danışmır. Hamın ağzını yumurlar. Ağzını yumurlarla başına mənim için istiklal açabilirler. 20 ay mən qocalıq təqvimdə məhrum edilir məni. Nəhayət ikinci məhkəbdə də 10 min manat kərimə qoydular mənim boyuma. 10 min manatı qəpi quruşla durdur. Əgər siz dediyiniz kimidirsə, Firuz müəllim, o halda akademiya hazırda rəhbərliyi də o idarə edir. Niyə o zaman ona o cür elə yenə böyük sənəhət verir? İlham Əliyev çox böyük bir dəhşətli bandı ilə biz böyüdük. O yaxşı bilirsi kimileri ne gibi zərərsizləşdirmək lazım, ben kimim ki buna məsələt verim. O yaxşı bilir ki bunu zəhərli dişlerin ancaq bu yolla tədricən uzaqlaşdırmaq ve bu bandanı bir-bir işla eləmək. Bu çox kəsindir. Mənim bir dənə mənə təsəllüm odur ki, o qərədə ilə mənim prezidentim elə bir zirvəyə çatır ki, heç bir fırıldakçı, heç bir maşinlik, sabotajlik ona zərər etə bilməyəcək. Ordu, xalq onun arxasındadır. Bu deyilir, onun bir tane parmağının işaretiyle millet halkı bütün bunların malikanelerini başlarına uçurlarlar. Yok edirlər, özlerini darağaca altına göndərirlər marazyorları. Bu marazyor təbəqəsi var Azərbaycanda, onlardır. Kuruluşun da prezidentin de düşməni. Fikir verin, prezidentin gecəki gündüzü yoxdur, demirəm. Gecəki gündüzü yoxdur, işləyir. Bu boyda Respublika inşaat meydançasına dönüb. Aynı amərdə sizin işiniz ne oldu bu 30 ilərdə? Talamaq, soymaq. Bu da məsələ. Mən bunu arsiyasi danışanlar minayayım, aşağı gecək villaları göstereyim. Azərbaycana ilə səbal müstəsi qalmayıb ki, olan bir sürü soranı işar eləməsə tutmasın. Mən bunu bilirəm, məni göstəriblər. Buna nə gör dözmək olur? Axı bu kişi işləyir. Bu xalqı qələbəyə çatdırdı. Biz xəcalətdən qurtardıq. Biz məğmun idik. 200-300 gelməndən qabağından 10 milyonun xalqı baş ərimiş aldı durmuş. Axı siz mani olursunuz, öyle hayratsızcasına mani olursunuz. Prezidentə sadiq adamları niye ondan uzaqlaşdırırsınız siz? Yenə də mani olurlar mı hazırda? Bəli, mani olurlar. Mən həmişə demişəm, bizdə ideoloji sütun səbiyyəsindədir. Fikir verin, şəhidlərin hələ kəfəni saralmayıb. Bunların özəl telekanallarda ilə sırtıq konsertləri aparacaqlara baxın. Məni başa düşdürür. Hiç olunmur ya. Bunlar elə bir ki, üzr, Tritona döndərə bilər. Subut eləyirəm ama verir ki, bu Triton haşıratını çıxardırlar, efiri verirlər. Efiri də siyasətin qalmayıb daha. Azmaz mən birinci kanalı sevirəm, yaxşı aparıcılar var, məsələn, Rafael Hüseynov kimi gözəl hazırlıqlı adamlar var, Surubaçının keçmişindən danışır, gözəl bir yoldaş var, o birinci kanalı çox ağır oturub atmaca verirlər, ürəyindəndir. Məni başlayan özəl telekanallarda baş verən, suteniyorların, qalıboyların, İşini, tufanı görəndə mən dözə bilmirəm. Axı imkan verir, niyə bunlardır pozanda ya? Bunlardır masalara. Axı hazırda onun elə bir böyük səlahiyyəti yoxdur, akademiyanın rəhbəridir. Çəkilib bir qarağa akademiya rəhbərliyi eləyib. Eləsində mənim ona nə işim var? Yox, deyirsiniz ki, yenə onlardır da bu vəziyyəti idarə edir. Onun yaratdığı şəbəkə məhv olmayıb hələ. Onu mən deyirəm. Mənim başıma gələn oyundan başıma gələn başmaqçı ola deyirəm. O şəbəkə məhbulmayıb. Mən istənilən gündə vuracağımı da hiss edirəm ki, hansı isə ilmi ilə məni necə Xəlil Rızanı o dünyaya göndərdilər. Başqalım, mən də bunu gözləyirəm. Firuz müəllim, elə bu günlərdə prezidentin 60 illik yubiley müddətində Ramiz Mehdiyev prezidentin şərəfinə bir 60 illiyi şərəfinə bir ağac əkdi. Yəni, bu ona sədaqət deyilmi bəs? Yani Ramiz Mehdiyev hakim mütləq olanda onun rayonlara koyduğu əzazil banditler neçə min ağac kəsdilər Bakıda? Sən kimin gözünə kül üfürürsən, zalim oldun.
Sənin iş başına koyduğun Razi Məmmədov dövründə Xətai rayonunda 10 minlərlə ağac kəsildi. Həmin rayonu ki, vaxtıyla Heydər Əliyev mərkəzi komitənin katibi olanda cənnətə döndərmişdi. Həmin Ramiz Mehdiyevin adamları Nizami rayonuna divan tuturlar. Həmin rayonunda ki, vaxtıyla Heydər Əliyev çıxışında qayıt edilmişdi ki, mənim bir ağac kəsilir, mən elə bilirəm bir qolum kəsilir. Mən onda Ramiz Mehdiyevdən müqavimət görmədim. Mən görmədim ki, Ramiz Mehdiyev birisini yaxasın, boğazına yaxsın, cayınla var. Baxı, bu kişinin yadigarlarıdır, siz neyiniz? Demədim onu, eləmədim. Heydər Əliyev sözü onun şey ki, neydi? Məni başa düşdü, daha basit başa sübut lazımdır. Görün, mənim cənnət kimi xətayım nə günə düşür. Bütün şeylər kəsilir, doğranıb, nə cür gəldi. Butka, mağazin bir-birinə yandırır. Bu hamısı Ramiz Mehdiyevin iş başına qoyduğu bandanın işidir. Bunlara bir dənə bunların Məkkəsi də, Mədinəsi də, Quranı da, Peyğəmbəri də puldur. Belə olmasaydı, bunlar heç olmasın prezidentin, Azərbaycan xilaskarına, ulu öndərinin sözü var ki, bir ağaç kəsilir, deyir, mən qolum kəsilir. Kişiliniz olsun, belə sizin. Həmin onun məhv elədiyi ideoloji aparatdır ki, vaxtıyla Yeni Müsavat qəzetində Haramzadadan Haramzada törəyər sözünü yazanlar yağban içində yaşayırlar. Bu sözlər çapı bulmuşdur. Müəllifi də var ki, Aynur Cəmal qızı. Həm Müsavat qəzetində gəlmişdir. İndi çox qəribə məsələdir, Müsavatın fəssini səhifələrini açırsan, maşallah, elə bir komünist qəzetidir. Hər şey var, forma var, ideya var, məzmun yoxdur. Aksi dünənləri, prezident Heydər Əliyev qoruyanlara o söz qaldı ki, deyilməsindir. Cəsus, mənəm cəsus. İndi məlum oldu ki, kimdir cəsus? Kim məlum oldu ki, kimdir şuanı? Yollarını, istiqamətlərini dəyişiblər sizcə? Onlar heç yol olub ki, dəyişdirsinlər də. Kim çox yalı verib, ona da yaltaqlanıblar da. Mənim isə bir dənə qibləm olub Azərbaycana, üç Peyğəmbər nişanəli, üç rəyli bayrağı. Təhsil dalıq olacaq, mən bayağı mənə sual verdi ki, yaşamaq istəyirəm, bu pafos deyil, bu kiməsə xoş gəlməm ki, deyil. Məsələn, bu günlərdə mən o Ramiz Musaçarlı'nın şehirlərini oxudum. Ayağa qalxdım, ilahi deyilə, hələ Azərbaycanda Musa Yağub üçün belə oğullar var, yetişiblər, deyirlər sözlərini. Məni başa düşdü, biz bu arzularla yaşamışıq, Allah, Şuşada. Mənim prezidentimin sözünə bakıyor, əzan səsi işitilir. Azərbaycanın tarixində bir dənə dövlət başçısı orta əsrlərdən bu sözü işlətməmişdir. Məni başa düşdü, bu nə deməkdir? Uzun müddət dəhşətli ateizmi, terrorunu məruz olan Qarabağda, ki, onun məscidlərinin hamısını ambara, töləyə döndərmişdir. Orada mənim prezidentim gəldi, namaz qıldı, dua elədi. Bunu qanan, qanmayan mən bilməm ki, bunu qanmaq lazımdır, buna qiymət vermək lazımdır. Havayı cəfəngiyyətini iş aparmazlar. Dünən sən bunun var yoxunu söylədən, ay namərd. İndi nə tez dəyişdir, buna mimikiriyə ustalarıdır, ona görə deyirəm də. Mən niyə yazıçılar etmərdən dırnaq arası klasiklərlə vuruşmuram? Nə qədər o Azərbaycan, nə qədər təkləri daxilə, nə qədər sabahlar işlər görüb, nə qədər cəmatın inamını qurublar, birinin səsi çıxmıyıb. Amma elə şey, İlham Əliyev bir bağlayacaq, ventili çəkən kimi hamdir, tap. Başlayırlar eşq namı oxumağa. O məni bu yandırır. Amma mən oğullar tanıyıram ki, hamı ümumiyyətlə mən Azərbaycan oğullarım ki, bu dəfə döyüş meydanı özünü göstərdi. Bu ağla sığışan məsələ deyilir. Xalq bildi ki, kimin dalıyacaq deyilir. Xalq bildi ki, haq yolu haradadır. Xalq çox gözəl başlar ki, fanfaronları deyə, bu sabataş yerlərini də hamısı çox əla tanıyır. Bu xalq aldıqma da bundan sonra qeymin kimdir. Sadəcə, nə bilirəm sizə, sadəcə mən istəyirəm, mənim prezidentimin ətrafında bir yaxşı qvardiya yetişsin. O qvardiya ölkənin istilal etmək olsun, hələlik qoruyurlar. Fiyuz müəllim, söhbətimizin əvvəlində Vüqar Səfərini qurbanlıq keçi hesab etdiniz. Sizcə, bəs layiqli cəzanı bu prosesdə, bu işdə kim almalı idi? Layiqli cəzanı bir qalışa Əli Həsənov Ramiz Mehdiyev. Çünki bütün işləri onlar rəhbərli edirdilər. Onlar rəhbərli edirdilər. Onlar. Bu qar səfərli kimdir axı? Kimdir heç nə? Heç nə iştimai xadim, nə yazıcı, nə... Allah bilir, harada götürüb gəsib qoydular onu. Ömründə bir məqalə yazmıyor. Bu adam mən mətbuatı tanımıram kimdir. Gətirib qoydular, özə idi. Gözlər gücə zığından çıxır.
azınlaşıb hədini aşırıb, indi çəkilib durağa zəhmət olmasa, get dili qoy qarnıma, məhkəmədə 6-5 vurma, biraz yatarsan, çıxarsan, sonra baxarıq. Elənləri çox olub Azərbaycanda. Mən bu qar səfərliyini onca deyirəm ki, Bibliya dövründən qalan qurbanlıq keçi sayırım. Bütün günahları qoydular birinin boyuna, indi sən çıxıb durağa, otur məhbəsdə, bir iki ev dönsün, bir dəfə də doğuşanın da az günü oldu da, bir istəyir, düşəcəksin, buraxarıq səni. Yeri gəlmişkən deyim ki, elə Prezidentin keçmiş köməkçisi Əli Həsənovun bacanağı Ədalət Vəliyevə məxsus mətbuat prospektində yerləşən 36 milyon manatlıq əmlak da müsadə olunub. Mətbuatda gedən məlumata görə istintak zamanı həmin əmlakın Əli Həsənova məxsus olduğu məlum olub. Ancaq yazın müəllifləri sual edirlər ki, bu halda niyə Əli Həsənovun barəsində bir cinayət açılmır? Hətta onun mətbuatda 500 milyondan çox varidatı olduğunu qeyd edənlər var. Birincisi, bu yəni bir məsələdir ki, mən bu məsələdən çox o zaman boynuma etiraf edirəm, bilmirəm, bilmək də istəmirəm. Mənim dərdim ideoloji cəbhədə baş vermiş bu sabotajlı qətdən, bu sabotaj davam edir. Məni başa düşürə nə demək istəyir? Mənim ki, ideoloji məsələdir. Həmin ideoloji məsələdir ki, Rasim Müsəbəyov birisi kimi törəməsi də Azərbaycanın bir nömrəli Qəzəfər Müsəbəyovun nəvəsi. O niyə gəlib oturmalı mənə demokratiya dərs verməlidir? Həmin o Milli Məclis olsun, bunların əksəriyyəti mənə başlayır. Bir fikir verin, bunların danışdığı nə məntiq var, nə məna, heç nə yoxdur. Mənim düşmənim bu əldə qayırma, sevdə vətənpərvərlərdir ki, Heydər Əliyev təkilərəndə bunların birinin səsi çıxmırdı, məni başa düşürüz. Birinin səsi çıxmırdı. Rauf Arifoğlunun, Qənimə Zahidin yazarlarının üstünə gedən bir nəfər adam yoxdur, qorxurdular, tük atırdılar, gedən mənim. Mən fəxr edirəm ki, dünyada bu söz qalmadı, mənə deyirmiş, getdim axıra qədər. İndi bəziləri deyirlər ki, nə qazandım? Mən heç nə qazanmadım. Mən qazandım üç rəngli bayrağı. Mən qazandım ki, sizin çoxunuzu, zamanın özü də mənim prezidentimdə ifşa elədi. Mən deyən söz verirdi, mənə ən böyük təsəlli budur. Məni başa düşürür. Mən ona görə bunlarla çox ilə danışmaqla belə istəmirəm. Çox təəssüf ki, onun özünü mən bilmirəm. Mənim üçün davam ideoloji məsələdir. Firuz müəllim, söhbətimizin əvvəlində bu qeyd etdiyiniz banda deyə vurğuladınız. Bu bandanın Rusiyanın himayə etdiyini də nəzərə çatdırdınız. Hazırda da Rusiyanın agentləri çoxdur ki, Azərbaycanda. Bəs bu insanların milliləşməsinlə bağlı mı deyək bir işlər aparılmır? Əgər Rusiya işləyən qüvvələrdirsə, niyə bunlar vəzifədən uzaqlaşdırılmırlar? Məni başda onun ki, mühit, o mühiti formalaşdıran adamlar da oturub özəl telekanallarda baxın. Baxın, de, mən sizdən ki, özür istəyirəm. Baxın, bir baxın, görün ki, Milli Məclisin ardından nümayəndələr, müxtəlif politologlar çıxırlar. Bir dənə əməlli başı cəsarəti söz deyirlər. Ünvansız tənqidlər, boş mənasız sentensiyalar, şablon cümlələr. Belə olacaq da. Rusiyanın təxribat mərkəzləri əla bilirlər, harada işləyirlər və kimdən nədə işləyirlər. Onlar çox gözəl görürlər ki, çox gözəl də bilirlər ki, İlham Əliyev astagfirullah, nəvzi billah olmasa bu millətə şey eləyə bilməyəcək. Birisi coba basmaqla deyirdi, mən tarixçiyəm. Mənim əlimdən gəlib gedən kitablar bu əldə qayma akademiklər yıxsına da girməyib. Mən Rus halkının tarixini özümdən də yaxşı bilirəm. Mən yaxşı bilirəm ki, onun irticası nəyə qadirdir. Fikir verin, gətirdi qoşunun töksü mənim düz sinəmin üstünə. Qarabağ. İndiyə qədər, mən də yazmış qəzətçilərdim, indiyə qədər özlərini, o bir dənə Cahangir Məhmədli bunlar ki, ad tapmışdı, canlı klasik. İndiyə qədər anarı, elçini və yaxud da Milli Məclis olsunları birisi buna bir reaksiya verdi. Ki kimi deyim, deyim, soruşuram. Birisi reaksiya verdi, etirazını bildirdi, demək ki, rədd ol aramızda mənim torbamda nə istəyirsə. Bəs də bu azınların arxasında durdu, yurdumu və İran elədi. Yüzlərlə yaşayış məskəni yerinə geçsən oldu, daha nə istəyirsən? Bunu deyən olmadı. Yağmal içində imarətlərdə keyfə baxan yazıq, o əmin anarlar, ilçinlər, o fəradlar, heç birisi dillənmədi. Mən onun üçün yanırlandım. Deputatların fikrinlə, rəyinlə sülh məramlılar ölkəyə dəvət olunmuyub ki, Firuz müəllim? Yox, söhbət ondan deyil, kim dəvət edir? Bunlar da o kişilik yox. 10 noyabr bəyanatına səsən sülh məramlılar Qarabağa yerləşdirilib. Ay, qurban olun sənə, söhbət ondan deyil. Siz elə bilirsiniz ki, İlham Əliyev sülh məramlılarının Azərbaycanda yerləşməsinin tərəfdarıdır.
O şişimi subut edecek bu torbanın nicahbanı. Şişimi subut edecek bu milletin ahırı kadar gidecek. Ama ona çömeleyen bu ziyanlı tebekesinin itirazı eşittirmeyen. Seherden akşama kadar Moskova'da kitapları çapılır, orada burada eserleri koyulan, onların yiyip içenlerin sesi çıkmıyor. Beni başa düştürürüz. Bunu demek istiyorum ben. Bunu özünü ziyanlı sen Çengiz Abdullah'ı. Dediği, iki çevresi dediği, Anar dediği, Elçin dediği, o söz var, Ferhat var, Ferhat Bedelbeyli, yarasam aysamız, o bir Ferhat. Dediği demeyebilir, bana demezden soruşlar. Bir defa da olsa ağzılarını açıp demediler ki, ha, Uluş Çavirici, el çeşinde vatanımızda. Daha önce sizin Puşkin'imiz ve heykel koymuştuk. Daha Resulka'da 200-340 mektep işleyirdi. Hansı Resulka'da 340'ı sahibinemezdi? Ha? 340 Rusya'nın demek. Bəli, bəli. Hansı Resulka'da bu kadar Rusya'nın demekleri var? Aslında Allah da o duyuyorsa, daha ne istiyorsunuz? Bunu, bu da sizin sualınızın cevabı. 340. Ölkenin yarısını yemin olsunlar yine bir İran edibirler. Dağıtıp döküblər. Bizim milyarlar gidecek. Halkı milyarları gidecek. Tezeden Rusya'nın 340'dan biz talent olmak hatırına 340 mescidin yaranmasına imkan vermiştik. Öyle bir anda da çok ağır başlayıp 6-5 olmağa. Bak prezident ne eylesin? Siz prezidente yardım edemezsiniz. Siz prezidente kömek göstermişsiniz. Yoksa size o kömek. Biz avam değiliz. Biz gece gündüz mətbuatı da izleyirik, televizyonda imkan konur, imkan toplandı, her şeyi izleyirik. Benim sözüm budur. Beni boşa düşürüyoruz. Onu görürüz. Burada ne kadar şimdi böyle bu satın ziyalı tabakası, bu kalamın kilitindedir. Bu stedini eriyor ki, benim prezidentim tekdir. Ama ben hamıya müracaat edeyim. Azerbaycan'ı seven o kişinin etrafında birleşmezdir. Manalit bir kuvvet çıkmıyor. Onu o adam deyir ki, hayatı böyle bir cehennemini bu dünyada gördüm. Ben kibrimle o gözükmüşüm. Bakmayarak ki bu kitabda hiç ne gözlemem. Hiç de söhbet benim vatanımdan geldi. Allah da Allah bir de bize kısmet, bir de. Bize kısmet edip ki biz seferler dövürün. Azamet'le Azerbaycan'ı kaldırır dayağı. Bunu kaldırırlar. Kaldıran kişiler de var. Benim sözüm bu kadar. Firuz Məllim, Rus dilinin ölkədə yayılmasına qarşısınız. Ancaq bu dövlət səviyyəsində narazılıq yoxdursa, bilmirəm siz izləmişsinizmi, Putin bu məsələ ilə bağlı bizim ölkə başçısına təşəkkürünü bildirdi ki, 34% Azərbaycanda Rus dilli məktəbli olduğu üçün təşəkkürünü ifadə etdi. Bu məsələ ümumi bir dövlətlər arasında bir razılıq əsasında qurulursa, buna istimaiyyət nə etməli yaxşı? Ərəbəl bilirsiniz, Putin seslərini dirçatmaq istəyən ilticatçıdır. Onun üçün ilk növədə Rusiyadır. Rusiyanın marağı üçün 100 dənə Azərbaycanı qurban verə bilər, Özbəkistanı da adam üçün. Onun iki özünü yandırır. Vaxtı ilə milyardlar verər Özbəkistan bu tərəfdə. Təpi odunu takladıkları Türkmenistan bu tərəfdə. Yazır Azərbaycan, bunlar ki, əlindən gəlir, nanəcibri o milletin qanında, mən kimi təhvil eləmirəm. Nanəcini o bizim 10 barmağımıza bal edib, Rusun bağzına soxsa, o deyəcək ki, bu acıdır, məni düzgün başa düşün, mən nə demək istəyirəm. Putin marığa yatmış, dəhşətli Şimalayısının, yaralanmış Şimalayısının, zadırdı, rəmzidir o. Məni başa düşdüm, mən nə demək istəyirəm. O ki, yenə deyirəm, mənim prezidentim təklənib, mən qorxmadan deyirəm. Təklənib. Bizim düşmanımız təsəvvür elədiyimizdən də artıqdır. Əgər özünü şiyə adlandıran, özünü şiyələrin vəkili hesab edən İranın ayətullahları, yəni başlayın, ayətullahları mənim 10 minlərlə evimin tavan olmasında əli varsa, soyulmasında əli varsa və belə bir anda İranın idmançlarını xan kəndinə göndərirlərsə, məni başa düşdürür. Prezident neyməlidir? Hani Azərbaycanın din xadimləridir? Hansı cəhənnəmdədirlər? Ağzlarını yumublar. Məmləkətin 90% şiədir. İran dedi, o idmançılar bizim idmançılar deyil. Aranıdır, Surahanınındır. Onlar dedi, siz də inandınız. Surahanınındır. Mətbuatda gedən məlumatı deyil. Yox, mətbuat özür ki, siz Farisi mənə tanıdırsınız. Mən Nobel mükafatı laureatı deyiləm, amma onu bilməm ki, yenə də deyiləm sizə, bunlar Azərbaycanın əhalisinin 90%-dən çox şeyədir. Buranın din xadimləri de otururlar, birisi dillənmir. Heç o mən mətbuatda çəkiləmir, mətbuat konferansı çəkiləmir, özünü tutmur. O
Ben Muhammed'e hapendiler çekiştirdim, hiçbirimize karışmayın. Siz bir de niye mani olursunuz? Şia değil misiniz? Ali yolu bak mıdır? Vatan uğrunda, din uğrunda, iman uğrunda vuruşmak. Ali yolu demirsiniz. Bak sizin tuttuğunuz mürtet yoldur. Ali yolu Azerbaycanlı şahit veren, şehirleri tarımar olan, Selim dünyasının karşısında çiçeğimiz olan Ali yolu aparan Azerbaycan halkıdır ve onun rehberidir. Siz yok. Benim onun için derdim odur ki, Azerbaycan Kafkas Müslümanlar İdaresi'nin bir nefes şeyhi var içeri cümle danışabilirler ki. Onlar danışmalıdırlar, onlar prezidentten izin verirler. Niye danışmıyor yakışı? Danışmıyorlar da. Çocuk burada ne burada, ne burada hiç ne yoktur. Yoktur. Ne için olabilir ki? Rusya'nın patriarka danışan, ben oturup lezzetine kulağı asırım. Sen ben düşmeyen bir şeyhi Müslümanım danışan, burada düşmeyi bu ne demek isteyeyim. Ne, siz gösteriş verdiniz, siz yazın prezidentine bak dedik ki danışmayın. Danışın da. Bu benim individüs mektörlerken niyet açıcı. Benim prezidentim ne diyelim? Teşvenik. Onun arkasında ancak ordu var. Veteranlar var. Sade cemaat. Vatanına sadık olan insanlar. Onların da bir dev içliği milyonlardı. Ben böyle bizim Azerbaycan hoşbaşlı yandırdı bana. Çok sağ olun Fiyoz Mellim. Teşekkür ediyorum.